Egey mədəniyyəti 3 fərqli mədəniyyətdən ibarətdir. Bunlar Mikena, Şərqdə böyük Krit adasında Minoy və Kiklad adalarında mövcud olan və eyni adada şəhər mədəniyyətləridir. Qədim dünyada Tera kimi ifadə edilən adada eyni adlı şəhər yerləşirdi. Qeyd edim ki, müasir dövrdə bu ada Santorini kimi tanınır. Arxeoloqların araşdırmasına görə 17-ci əsrdə adanın ortasında vulkan partlaması baş vermişdi. Hətta bəzi geoloqlar hesab edirdilər ki, Bu püskürmə bəlkə də son 5 min il ərzində yer üzündə ən böyük vulkan püskürməsi idi. Nəticədə Pompey, Akrotiri kimi şəhərlərlə yanaşı, qədim Tira şəhəri də əsrlər boyu vulkan külünün altında qalmışdı. Bu şəhər müasir arxeoloji texnikalar inkişaf etdikdən sonra aşkar edilmişdi. Nəticə itibari ilə Tira şəhəri Pompey şəhərindən fərqli olaraq daha sistematik bir şəkildə tədqiq edilirdi. Arxeoloqlar hesab edirdilər ki, Akrotiri şəhərində yaşamış qədim insanlar Miken və Minoi mədəniyyətləri ilə çox əlaqədə olmayıblar. Ancaq sonralar bəzi incisənəhət darıxçeləri Akrotiri sakinlərinin Mino sivilizasiyası ilə birbaşa əlaqəsi olduğunu və hətta zaman içərisində bu sivilizasiyanın nəzarət altında olan bir yaşayış məntəqəsinə çevrildiyini düşünürlər. Digər bir məlumat isə Akrotiri şəhərində yaşayan insanların Mikenə sakinləri ilə ticarət əlaqələri olması ilə bağlıdır. Akrotiri şəhərində saray qalıqlarına rast gəlinməsədə, çoxmərtəbəli binaların izləri ilə yanaşı, freska ilə örtülmüş divar qalıqları da tapılmışdır. Tapılan freskalarla əlaqəli ən vacib nüans onların əsl freska olması ilə bağlıdır. Yəni bu freskalar kobud gips, saman və incə suvaq təbəqəsi üzərində təsvir edilmiş yaş rəsmləridir. Digər maraqlı bir fakt isə onların mənzərə rəssamlığının ən erkən nümunələri olması ilə əlaqəlidir. Qeyd edim ki, bu freskalarda geniş ərazilər, ağaclar və səma kimi mənzeralərdən çox, əyri xəttli formaların yer aldığını görürük və eyni zamanda bu freskalarda daha çox mavi, qırmızı və sarı rənglərdən istifadə edilmişdir. Divar rəsmlərində qayaların zirvələrini bəzəyən zənbaq və çiçəklə bitkiləri mücərrə təsvirlərini, eləcə də çiçəklərin ətrafında tuşan qarağınqış təsvirlərini müşahidə edirik. Maraqlıdır ki, freskalarda mavi səma təsvir edilməmişdir. Müzeyə rəsimlərini qədim freskalardan fərqləndirmək vacib bir məsələdir. Müasir konservasiya üsulları ilə obyekti orijinal vəziyyətinə qaytarmağa çalışmadan əvvəl biz təsvirin necə görünəcəyi haqqında fikirləşməliyik. Bahar otağı adlı freskadan əlavə biz bir-biri ilə yumruqlaşan başqa bir freska ilə də qarşılaşırıq. Həmçinin burada bir cüt antilop təsviri də yer almaqdadır. Antiloplar demək olar ki, kaliqrafik üslubda təsvir edilmişdir. Bütün divar boyunca heç bir düz xəttinin olmaması ilə yanaşı, heyvanların təsvirində zəriflikdə hiss edilməkdir. Digər tərəfdən həm heyvanların təsvir edildiyi rəsmdə, həm də az əvvəl haqqında danışdığımız təsvirdə təbətin üçkarlığını hiss etmək mümkündür. Bəlkə də rəsmlər ritual mənaa malikdir. Ümumiyyətlə bu haqqda hər hansı bir məlumat əldə etmək çətindir. Fikrimcə bu təsvirlərə biz eramızdan əvvəl 1700-cü ildə mövcud olan düşüncələrlə deyil, 21-ci əsrin düşüncələri ilə yanaşmalıyıq. Yumruqlaşan iki oğlan təsvirinə nəzər yetirdiyimiz zaman, bura da qadın freskanın izlərinin daha az olduğunu görürük. Təsvirdə yer alan oğlanların üzlərinin təmiz olduğunu, onların kəmər taxdığını və əlciklər istisna olmaqla çılpaq olduğunu müşahidə edirik. Eyni zamanda sol hissədə təsvir edilən fiqurun yuxarı doğru qaldırdığı qolunda və boynunun ətrafında bəzi zərgərlik əşyalarının izlərini görmək mümkündür. Ümmetlə Akrotiri şəhərində tapılan freskaların bir çoxunun dini rituallar vəyyə ilahələrlə əlaqəli olduğunu qeyd etmək olar. Yekun olaraq Egey mədəniyyəti haqqında hər hansı bir yazılı məlumat olmadığı üçün biz sadəcə mövcud olan memarlığın fiziki qalıqlarına və qeyri-adi freskalara baxmaq məcburiyyətində qalırıq.